Lənkəranda 2005-ci ildən başlayaraq yeni çay sahələri saldığını deyən çayçı fermer Novruz Hüseynov təsərrüfatını ildən ilə genişləndirərək 14 hektara çatdırıb. Fermer artıq bir neçə ildir ki, çəkdiyi zəhmətin bəhrəsini görür. Çay özdə 8 ildən sonra tam məhsuldarlığa düşür. 8 il buna qulluq olunmalıdır ki, 8-ci ildən sonra tam məhsuldarlığa düşmüş olsun. Demək, bunun da orta məhsuldarlığı ildə 6-7-8 tona bərabərdir 8 ildən sonra. İndi hal-hazırda bilirsiniz ki, bizim kollar 3 illik, 4 illik, 5 illik kollardır. Tam məhsuldarlığa düşməyib. Bir neçə mərhələlərlə may ayından başlayaraq aparılan çay yığımının hazırda ikinci dərişidir. Yığım fasiləsiz olaraq noyabr ayına dək davam edəcək. Müsahibimiz aparılan düzgün agrotexniki qulluqların sayəsində çay yığımında ildən ilə artım olduğunu bildirdi. Ötən ildən müqayisədə bizim məhsuldarlığımız 20% artıb. Bu da onun hesabındadır ki, yüksək suvarma, kübrələnmə, demək, həm də bu kolların ildən ilə böyüməsi nəticəsində bizim məhsuldarlığımız 20% artıb. Fermer hesab edir ki, çayçılıq yüksək qayğı, zəhmət hesabına ərsəyə gəldiyindən bu sahə böyük məbləğdə vəsait tələb edir. Lakin təəssüf ki, bu sahəyə subsidiya verilmir. Banklar da kənd təsərrüfatına uzunmüddətli kredit verməyi də maraqlı deyirlər. Ən çox bu fermerlərin üzləşdiyi problem odur ki, bunlara subsidiyalar verilmir. Bunlara uzun müddətli, demək, aşağı faizlə kreditlər verilmir. Çayçılıq bayağı dediyim kimi bu yüksək qayğı tələb edir. Böyük məbləğdə maliyyə vəsaiti tələb edir. Bu da bizdə demək çətinlik törədir. Hazırda Lənkəranda 5 çay fabriki yaşıl çay xammalının qəbulu və emalı ilə məşğul olur. Rayonda bir neçə ildə salınan sahələr də daxil olmaqla cəmi 350 çay plantasiyası var ki, bu sahələrdən ötən il 135 ton məhsul tədarük olunub. Nurani Əskərzadə, Aydan Rızazadə, Elviz Nəsirli, Xəbər Xətti, Lənkəran.